Uşaqdan da kimdi ağa? Qabaq atam olub müəyyən bir yaşıma kimi. Uşaqdan bahar aldı. Azərbay masallı. Uşaqdan da nə vaxt gəlir? Bizə 31-i gəlib. Santa Claus uşaqdan bahar fərqi nədir? İdmançılardan kim uşaqdan bahar oxşayır? Heç. Bəs qar qıza? Orxan. Qar qızın peşəsi nədir? Gələ oxuyardım öyə yeni il barəsində. Uşaqdan bahar məktub yazmısan? Yazmışam. Yadımda dəyir məktubda nə istədiyim. Dərsə gedən bir uşaq. Çıxdı buz üstə qoçaq. Sürüşdə birdən-birə dəydi üz üstə yerə. Uşaq durub nə elədi? Uza belə söylədi. Следующий вопрос, пожалуйста. Yeni il filmi. Богатенький Ричи. Uşaqda başaqdacan. Hardasan bu vaxtacan. Çox çağırmışsan uşaqdabanı. Çağırmışam məktəbdə zətdə uşaq olanda bayram keçirdirdilər bizə. Yeni ilə bağlı hansı xatirələrin var? Kitab babaya inanmağa başladığım xatirə var. Evdə podarkalarımızı tapmışdıq bir gün qabaqdan qardaşımla. Uşaqda bay yoxsa Santa Claus? Santa Claus. Anta Klaska. Qar adam yoxsa qar qız? Qar adam. Qar olmayıb. Bakıdakı qar adam düzəldəyə görə. Paytaxt saatı yoxsa ağır? Paytaxt saat. Paytaxt saatını nə qatırlar? Nə qatmırlar? Bizdə qaroxla düzəldirlər toyuq ətindən. Eləsi də var. Bilmirəm nə ilə düzəldirlər, amma əlib yedi. Qar nə vaxt yağır? Yağmır ki, bizdə bəyərdiniz. Qardan adam hazırlamışsan? Hazırlamışam, o vaxt oca qar əyriyib, hazırlayıb qutara bilməmişəm. Qarın dadına baxmışsan? O qədər yedizdirə bilər ki, mənə qar topa oynayandı. Dünya Azərbaycanlıların həmrəylik günü və yeni il münasibəti ilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm.